Salam, hörmətli kanal izləyicilərimiz. Bu gün sizlərə yeni bir mənzil təqdim edəcəyik. Çox yaxşı qiymətə satışa çıxarılıbdır. Mənzilin tikili sahəsi 45 kvadratmetrdir. 2 otağa yığılma mənzildir. Yeni tikili binada cəmi 37.000 manata satışa çıxarılıb. Bu hissə, deməli, dəhlizdir. Gördüyünüz bu hissə qonaq otağı kimi istifadə olunacaq. Baxın, bura qonaq otağıdır. Bu otaqdan yataq otağına keçid var. Bura mənzilin yataq otağı. Suyu, qazı, işığı mövcuddur. Mətbəx mebeli quraşdırılmış vəziyyətdə və sanitar qovşaq da tam hazır vəziyyətdə satılır. Kombinin də xəttləri çəkilibdir. 37000 manata. 45 kvadrat metr yeni tikili binada mənzil 10-cu mərtəbədədir. Bina isə 11 mərtəbədir. Xırdalan şəhərində Abşuğun Gəncələr şəhərciyi yaşayış kompleksindədir. Mənzil kvaznoydur. Yəni binanın həm ön tərəfinə, həm də arxa tərəfinə baxışı var. İndi keçək sanitar qovşağa baxaq. Bura mənzilin sanitar qovşağı, hamam tualet birlikdədir və hazır vəziyyətdedir. Bu sol tərəf isə mətbəxdir. E, belə dəyərlə bu hissəyə mətbəx mebeli quraşdırılıb. Və sol tərəfdə pəncərə olan hissə isə belə bir hissə də qalır. Ariston qoyulubdur. E, deməli qazın sayğazına görürsüz. Belə bir otaq da qalır. Buranda istəsəz, yəni mətbəxdə mətbəx kimi buranı istifadə edə bilərsiniz. Yəni stol qoya bilərsiniz, e, naharı burada də bilərsiniz, yəni yemək bu hissədə məqsədə uyğundur. Bura isə, belə də deyəndə kiçik belə bir hissədir. Mətbəx mebeli bura quraşdırılıbdır. 2 otağa yığılmadır, yəni. 37.000 manat. Qiymət çox münasibdir. Təmir normal vəziyyətdədir. Döşəmə laminatdır. Aristonla birlikdə mətbəx mebeli quraşdırılmış vəziyyətdə və sanitar qovşaq da tam hazır vəziyyətdə. Ekranda aşağıda satıcının nömrəsini görəcəksiniz. 45 kvadrat metr, yeni tikili binada mənzil 10-cu mərtəbədədir. Bina isə 11 mərtəbədir. Bu günlüy bizdən bu qədər. Diqqətiniz üçün təşəkkür edirik. Videoları bəyənməyi unutmayın. Bu ev haqqında öz fikirlərinizi yaza bilərsiniz. Həmçinin də bu kompleksdə satışda olan təmirli və təmirsiz 1, 2 və 3 otağlı mənzillər var. Digər mənzilləri də zəng edib maraqlana bilərsiniz.